Habil heç vaxt ürəyinin ziddinə getməyib. Heç vaxt çalmaq istəmədiyini çalmayıb. Çalmaq istəmədiyi yerdə çalmayıb və müşayiət eləmək istəmədiyini müşayiət eləməyib. Amma bizim iki cavan müğənnini, yeni yetişən xanəndəni, Ehtiram Hüseynovu və Babək Niftəlioğlunu müşayiət eləyib. Müşayiət eləyib, onlarla müəyyən lentlər yazdırıb, efirdə də səslənəcək və mən indi Babəki dəvət eləyirəm bura səhniyə. Babək Habil müəllimin yazdığı daha bir nəğməni vəfanı ifa eləyəcək. Yeah.
aşkın ya kurban eledim Azərbaycan dili çox dərin dildir, hər sözündə çox incə mənalar olan